Mənə az familiyam Ali Muhkaman. Mən Batoku mərkəzində 2 aydan bəri təlim alıb gələm. Mən bu Batoku mərkəzini təlim səbəbi şəraiti, ustazları yaxşı. Bir yerə girgəndən ki, qalbıda Özbekistan əməz, Evropa gək qəndirmə pısanaq sözüncü. Kiyin ustazlarım cüdəm yaxşı. Örgəmə, hər birini örgəməyən nəsələrinizi qaydatdan üzrə çüntürb bərədi. Dövdəs sürdəşdə iki xil boladı. Backend, kiyin frontend boladı. Backend başı, yəni backenddə kuru özdənə bərəsiz, düzüb çıxasız üstünə. Frontenddə isə onu üstü stilini düzüb bərəsiz, yəni kumulatış nələni. Biz hazırda data okul mərkəzində mən örgən gəntirlərim. HTML, CSS, JavaScript, Bootstrap, Kain, PHP və hazırda jQuery örgən tutmaz. Biz hərə baş üçün çündük bərədir. Proqramın istinizi özü hərəkət edib, doğumunu, özü qiyinlik bilən, yəni praktika bilən örgən şiəri qaladır. Mənə gələcəkdəki maqsadlarım, şurada oku mərkəzi bətirgəndən kəyin, okusa tapışırıq, okusa tapışırıq, kəyin Amerikaya getib, Google kampaniyasıda işləyik. Özüm burası kampaniya yaratacaq mən. Özbekistan özündə bir kampaniya işə düşürəm. Özbekistandan canlandırıq, yəni proqramist soqasında güclü qovub çıxışını xalimən.